Kanada'nın qərbində yerləşən Britaniya Kolumbiyası vilayətində anormal isti hava azı 719 nəfərin ölümünə səbəb olub. Dünyasını dəyişənlərin arasında yaşlı insanlar üstünlük təşkil edir. Ölüm hallarının qarşısını almaq üçün xüsusi soyuducularla təchiz edilən məntəqələr yaradılıb. Bundan əvvəl Britaniya Kolumbiyası əyalətində yerləşən Luitton yaşayış məntəqəsi meşə yanğınları nəticəsində tamamilə məhv olub. Mindən çox sakinə 15 dəqiqə ərzində yaşayış məntəqəsini tərk etmək barədə göstəriş verilib.